Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz sizə Padmayak qiymətinə gözəl təmirli, yeni tikili binada 3-cü mərtəbədə, orta mərtəbədə, 16 mərtəbəli binanın 3-cü mərtəbəsində gözəl bir mənzil təqdim edirik. Təqdimata başladıq. Yataq otağından geniş yataq otağımız var. Ümumi sahə 70 kvadratdır. Bina istifadəyə verilib, yaşayış var binada. Xırdalan şəhəri Heydər Əliyev prospektində yerləşir. Buradan balkona çıxışdır. Belə bir balkonumuz var. Təmirdən yeni çıxıb və təmirdən sonra mənzildə yaşayış olmayıb. Mənzilin ümumi giriş qapısı dəhlizidir. Metlaq olan hissələr isti döşəmə. Burada yerləşir qonaq otağımız. Çox qəşəng zövqlə təmir olunmuş mənzildir. Mətbəx mebeli yığılıb. Mətbəx də isti döşəmədir. Binanın arxa tərəfindən yeni magistral yol çəkilir. Yəqin ki, görsədim, yaxınlaşdığını göstərim sizə. Baxın, tıxac olmayacaq. Görürsünüz necə iş gedir. Yəni bu evi bugün alan sabahları 15-20 min investisiya eləmiş olur. Yeni çəkilmiş Xırdalan yolunun üzərində yerləşir. Geniş sanitar qovşağı var. Bina yeni tikilidir. Bütün kommunikasiyalar işlək vəziyyətdə. Yaşayış var binada. Lifti işləyir. Qiymət 92 min manatla satışa çıxıb. Sənəd müqavilədir. Kupça yaxın günlərdə verilməsi nəzərdə tutulub. Dolğun ətraflı məlumat üçün səhifədə telefon nömrəmiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.